Шикарны ваши ответы. Глаза опустила. Я говорю, доктор, скажите еще раз, что у вас очень отличные ответы, Галина Ханум. Я говорю, что значит отличные ответы? А где моя опухоль? Она говорит, а у вас нет уже опухоли? Моей мамы в прошлом году был выявлен рак третьей степени с осложнениями, с метастазами в лимфоузлах. Мы провели химиотерапию в нашем центральном онкологическом центре. И мама стала очень плохо себя чувствовать. Я поговорила с Йосефой Ханум, и мы приняли решение попробовать методику Йосефы Ханум на моей маме. Результат работы, который провела Йосефа Ханум, это полностью разрушение опухоли, которая была размером практически в 6 сантиметров. И данная опухоль практически уже отсутствует. И те лимфоузлы, в которых пошли метастазы, они уменьшились в размерах практически на 70%. Остались уже небольшие отростки. И практически мы прекратили принятие химиотерапии. Вот мама как бы излечилась, можно сказать. А как она себя чувствует сейчас? Намного лучше мама себя чувствует. И, честно говоря, она сейчас уже отходит только от химии, которую она принимала. То есть то состояние, какое было во время химии, у нее полностью отличался весь организм. Сейчас мама вот только-только отходит от этого состояния. А сюда Елена Ханум таныштықлары тоғынан... У нас есть полностью документы, как размеры опухоли, когда она была поставлена от онкологии. У нас также есть от онкологии снимок МРТ, где указано, что практически нет опухоли. Елена ханым, һәр бер белә дим, да, һәр бер истәр мәркәз олсун, истәр хәким олсун, истәр хансыса хәкимин тәҗрибәсе олсун. Һәр бер инсанын, бәлкә дә инде буны диячәм мен тамашачылар бәлкә дә безне гымыячаклар. Həkimdən həkimə, deyək ki, təcrübədən təcrübəyə insanın inamı lazımdır. Əgər bir insan inamla hansısa deyək ki, bir mərkəzin qapısını açırsa və ona inanırsa ki, mən buradan şəfa tapacağım, inandırım sizi ki, o şəfanı adam oradan tapır. Siz də, sizin ananız da, yəni xərçəng xəstəsindən əziyyət çəkən ananız Yosifa xanımın təcrübəsindən, metodikasından yararlanaraq bugün yaxşı özünü hiss edirsə, artıq yaxşılığa doğru gedirsə, xəstəliyi yenirsə, xəstəliyi üstələyirsə, çünki xərçəng xəstəliyini üstələməyin birinci yolu ondan ibarətdir ki, insan özünə inanmalıdır, səni müalicə edənə inanmalısan və sən o xəstəliyə qalib gələcəyinə inanmalısan. Siz də, ananız da Yosifa xanıma olan o inamınızdan, çünki o təcrübəli bir insandır. Bəli. Və onun sizin ananızla bağlı o metodikasına, İnamınızdan bugün mənə elə gəlir ki, sizin ananız yaxşılığa doğru gedir. Mən inanıram ki, o 100% sağalacaq. Və çoxlarına da arzu edirəm ki, siz, əziz tamaşaçılarımız, hansı mütəxəssisə müraciət edirsinizsə, o mütəxəssisin kim olduğunu, hansı təcrübəyə malik olduğunu, düzdürmü, Yelena xanım? Neçə ildən üzübəri hansı təcrübələrdən keçdiyinin fərqinə varın. Yenə mən qayıdıram uşaqların autizmdən əziyyət çəkən uşaqların üzərinə. Əgər bugün hansısa bir, deyək ki, psixologla yanaşı biz nəyə deyirdik? Defektologa. Hansısa bir defektologa müraciət ediriksə, psixologiya mərkəzinə, uşaq inkişaf mərkəzinə müraciət ediriksə, mütləq şəkildə onların neçə illik təcrübəsi var. Oradakı mütəxəssislər kimlərdir? Düz deyirəmmi, Səbah xanım? Çünki burada uşaqlarınızın, sizin uşaqlarınızın həyatı sözdür. Çünki onların gələcəyi var irəlidə. Bugün əgər hansısa bir 5 yaşında uşağı, autizm olan uşağı yanlış bir mütəxəssisin yanına aparacaqsınızsa, deyək ki, adam hər hansı bir sertifikatlamı, hər hansı bir, belə deyim də, yalan-palan sertifikatlardan danışır, amma mən məzlərim. Əgər sizdən filan qədər də ödəniş alacaq, pul da alacaq və sizin uşağınızı yarı-yarımçılıq müalicə bilmirəm, edə biləcəkmi, edə bilməyəcəkmi, əslində sizin uşağınıza ziyan vuracaq. Ziyan vuracaq. Ötən dəfə David bəy proqramımızda dedi ki, həkimlər Hippokrat andı içirlər. Düzdür mü, Yelena xanım, David bəy danışırdı. Və Hippokrat andını içəndə dünyanın bütün ölkələrində nə deyirlər? Ziyan vurma. Xeyir etmə yox, ha. Ziyan vurma. Yəni, bacarmırsansa, sən bu işin mütəxəssisi deyilsənsə, yaxın durma.
pula görə, nəyəsə görə, hansısa ödənişə görə kiminsə balasını, kiminsə övladını demə ki, mən onu danışdıracağam, mən onu yeridəcəm, mən onu hərəkət elətdirəcəm, mən onun əqlində hansısa bir inkişafı aparacağam. Yəni, insanlar puldan ötürü, puldan ötürü bu işlərə getməsinlər. Bax, mən buradan sizə səslənirəm. Xüsusi olaraq o adamları çağırıb, onların pulunu alıb və onların uşağına yalandan müalicə yazanlara deyirəm. Наверное, я хочу сказать кое-что вот по поводу случая с онкологией, про который Елена рассказала. Смотрите, не надо думать, что мы прям можем вылечить любую онкологию. Нет, это далеко не так. Онкология – это очень сложный как бы, комплекс заболеваний, то есть это не единое заболевание, они все разные. И поэтому я должна сказать, что в первую очередь надо идти к врачу. Надо идти к врачу, надо получать лечение. И если вот только лечение не помогает, или есть какие-то другие причины, почему невозможно это лечение получить, вот тогда можно обратиться и к нам. Мы смотрим, можем ли мы в данном конкретном случае помочь. Если можем, то мы это скажем. Если не можем, мы это тоже скажем. И, скажем так, лично у меня уже опыт с онкологией многолетний, в общем, как бы я прекрасно могу сотрудничать и с конвенциональной медициной, то есть у меня было много людей, которые проходили химиотерапию, параллельно проходили у меня терапию просто для того, чтобы не умереть, потому что химиотерапия – вещь тяжелая, и многие люди ее просто не выдерживают, так вот, чтобы просто ее пережить, вот они приходили ко мне. И, скажем так, у меня есть достаточное количество бывших пациентов, которые сегодня живут и здравствуют, и, в общем, забыли уже про свои эти проблемы. Но в первую очередь надо сказать, что сначала идите к врачу. Эй, тамашачыларымыз çox belə deyim, dəqiq və real sözlər söylüyor Yusifa xanım. Demək istəyirəm onun sözlərini sizə. Onkoloji xəstəliklərlə bağlı danışdı. Və diqqətinizə çatdırır ki, onkoloji xəstəliklər asan müalicə olunan xəstəliklər deyil, kompleks xəstəlikdir və mütləq şəkildə onkoloji xəstəlikdən əziyyət çəkənlər bir mənalı olaraq həkim müalicəsində, həkim müayinəsində olmalıdırlar. Və əgər lazım gəlirsə, həkimlərin tövsiyəsi ilə mütləq kimyoterapiya almalıdırlar. Amma kimyoterapiya bütün dünyada hər birimiz bilirik ki, insanların fərdi olaraq orqanizmi onu hərə bir cür qəbul edir. Kimyoterapiyadan sonra belə deyim, o orqanizm onu yaxşı qəbul etməyən xəstələrimiz olur. Və o halda bizə müraciət edən Yusifa xanım deyir ki, bizə illərdir, yəni onlar İsraildə bu işinə də məşğul olublar, illər uzunudur. Bizə deyir, çoxlu sayda müraciət edən xəstələrimiz olub və biz öz metodikamızda, o metodikamız vasitəsilə onları o vəziyyətdən çıxarmağa nail olmuşuq. Çoxlu sayda insanlar var ki, bizim metodikamızdan istifadə edib və o dönəmi keçirtmək üçün, yəni o xərçəng xəstəliyinə bir dəfəni yox demək üçün, o kimyoterapiyadan sonraki ağır dönəmi keçirtmək üçün biz onlara dəstək olmuşuq öz metodikamızla və bugün də o insanlar şükürlər olsun ki, xeyli insan bugün yaşayır. Yəni bu sarıdan bizə də müraciət edə bilərsiniz, amma sözsüz ki, ilkin olaraq xərçəng xəstəliyindən əziyyət çəkən və ilk belə deyim də cavabını alan insan mütləq həkimlərin nəzarəti altında, həkimlərin müayinəsində olmalıdırlar.